Türkiyədə yaşayan Azərbaycan əsilli model, Çağlaşgil, modelyer Cengiz Abazoğlunun təşkil etdiyi dəfilədə iştirak edib. Moda gecəsində podiuma əsas model kimi Çağlaşgil və daha 39 maniken çıxıb. Gümüş rəngli, uzun yarıqlı libas geyinən Çağlanın podiumda alt paltarı görünüb. Şikel sonda başında kabboy papağı və əlində qamçı səhnəyə çıxıb. Qamçını yerə çırpan Çağla diqqətləri üzərinə çəkməyi bacarıb. Qeyd edək ki, 40 yaşlı Çağla Şikel iki uşaq anasıdır.